Prezident İlham Əliyev Rusiya Federasiyası hökuməti sədri Nəibinin, hökumətlər arası komissiyanın həmsədri Aleksey Averçukou qəbul edib. Görüşdə ölkələr arasında iqtisadi əməkdaşlıqla bağlı nəticələr baxımından 2023-cü ilin uğurlu olduğu bildirilib. Ötən ilin dekabrında Sankt-Peterburqda MDB dövlət başçılarının qeyri-rəsmi görüşü çərçivəsində Azərbaycan və Rusiya prezidentlərinin təmasları məmnunluqla xatırlanıb. Söhbət zamanı iqtisadi əməkdaşlığın geniş gündəliyə malik olduğu vurğulanaraq, qarşıda bu sahədə yeni istiqamətlər üzrə planların nəzərdə tutulduğu bildirilib. Ticarət dövrliyəsində 17.5% həmçinin yük və tranzit daşımalarında davamlı artma əməkdaşlığının yaxşı göstəricisi kimi dəyərləndirilib. Azərbaycan-Rusiya əməkdaşlığının inkifafının əsas istiqamətləri üzrə 2024-2026-cı illər üçün yol xəritəsinin imzalanmasının əhəmiyyəti vurğulanıb. Aleksey Avetskun səfərinin əlaqələrin genişləndirilməsinə xidmət edəcəyinə əminlik bildirilib. Görüşdə nəqliyyat logistika, şimal-cənub nəqliyyat dəhlizinin təşkili ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparılıb.